Nağıllar aleminə səyahət. Kəpənəyin nağılı. Qələmi aldı Gülzar İbrahimova. Biri vardı, biri yoxdu. Bir tırtıl vardı. Bu tırtıl bütün günü güzgüyə baxıb deyirdi. Görəsən nə eləsəm hamıdan gözəl olaram. Hansı paltarda daha qəşək görünərəm? Saçlarımı necə yığsam mənə çox yaraşar. Necə yerisəm hamı mənə baxar. Gözəllik ondur deyiblər, amma doqquzu dondu. Gərək qırmızı paltar tikdirib geyinəm ki, gözəl görünəm. Yox, sarı paltar daha maraqlıdır, özü də zolaqlı. Yox, onda ar yoxşayaram. Yaxşısı budur, ağ paltar geyinim. Yox, onda buluddan seçilmərəm. Qara paltar yaxşıdır, ciddi görünərəm. Yox, onda qaranlıqdan seçilmərəm. Yaşıl paltarda isə yaşıl otu oxşayaram. Mavi paltarda suda itərəm. Başım dedim, saçım yadıma düşdü. Saçımı necə darıyım, necə hörüm görəsən? Aman, başımı itirmişəm. Heç kəs mənə kömək eləmir. Bilmirəm necə geyinim. Tırtıl qarşısına kim çıxsaydı, onunla saatlarla modadan danışar, ayrılanda isə deyinərdi. Heç modadan başı çıxmır. Zövqü yoxdur. Biraz böyüyən kimi tırtıl qəşəng bir kəpənəyə döndü. Gözəlləşən kimi də dostlarını atdı. Daha onları bəyənmədi. Yaxın dostu tarakanı da acıladı. Qapqarasan, mənim yanımda pis görünürsən. Mən bir dənəyəm, heç kəs mənə tay olmaz. Kəpənək laf başını itirmişdi. Hamını acılamağa başlamışdı. Fikri, zikri ancaq bəzənmək idi. Bilmirdi özünə nə rəngdə paltar alsın. Bir qərara gələ bilməyib, qonşuluqda yaşayan başqa bir kəpənəkdən soruşdu. Mənə necə paltar daha çox yaraşar? Görəsən indi moda necədir? Bilmirəm, mən hansı paltarı deysən, onu da geyinirəm. Sonra o, başqa bir kəpənəkdən də eyni şeyləri soruşdu. Onlara da zövqləri yoxdur, deyib deyindi. Sarı, zolaqlı arını görüb, özünə həmin paltardan tikdirdi. Arısan? Ondan soruşdular. Yox, kəpənəyəm. O qədər belə cavab verdi ki, axırda yoruldu. Qərara gəldi ki, paltarını dəyişsin. Parabüzəndən soruşdu. Bilmirsən, son moda nədir? Qırmızı paltar, üstündə də qara xallar. Kəpənək qırmızı xallı paltar geyinəndə ona güldülər. Elə bil parabüzənsən. Beləliklə kəpənək gündə neçə dəfə paltar dəyişdi. Amma paltarlar kəpənəyi doğrudan da çox gözəl göstərirdi. Hamının kəpənəyi tərifləməsi, onun gözəlliyindən danışması paxıl hörümçəyi lap bezdirmişdi. Bir gün o tor atıb kəpənəyi tora saldı. Kəpənək nə qədər çalışdısa da tordan xilas ola bilmədi. Qışqırıb köməyə çağırdı. Kömək eləyin! Kəpənəyin köhnə dostu Tarakan qorxmadan torları kəsib kəpənəyi xilas elədi. Kəpənək dostlarını atdığına çox peşman oldu. O böyük bir süfrə açıb bütün dostlarını qonaq çağırdı. Nağılımız da burada sona çatdı.